Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Qalmaqallı, prodüser, aparıcı Tarix Əliyev şəxsi Instagram səhifəsinin hekayələr bölməsində izləyicilərin sualını cavablandırarkən aktrisaları təhqir edib. Big Az xəbər verir ki, izləyicinin onun ata olmaq fikrinin olub-olmaması ilə bağlı sualını cavablandıran Tolik bunları söyləyib. Bəziləri kimi gedib aktrisa alıb, min ələkdən keçmiş, min kişi qucağından keçmiş birini alıb özümə arvad etməkdənsə, elə belə qalmağım yaxşıdır. Çünki istəmirəm, məni görəndə dalımca başqa şeylər desinlər. Sözü gedən videonu təqdim edirəm.